Adamla Neşriyatı, 3. Sınıf Mentik, Beyin Gimnastikası kitabı, sayfa 39, sual 8. Bu sualımız, regem, şekil alakaları mövzusuna aittir. Görürük ki bize iki figür verilmiştir ve figürler müəyyən hisselere ayrılmıştır. Her bir figürün hissesinde müəyyən ədədlər gösterilmiştir. Figürlerimizin hisseleri birinci figürümüzde müxtəlif renklerde olduğu için biz figürlerimize ardıcıl şekilde, yani çarpaz değil, ardıcıl şekilde bakmalıyıq. Şekilden sonraki ilk ədəd 27 ədəd olduğu için biz 27'den başlayarak ardıcılığımızı devam ettirerek. 27 üstte gel 2 29, 29 üstte gel 2 31, 31 üstte gel 2 33, 33 üstte gel 2 35, 35 üstte gel 2 37. Ardıcılığımız üstte gel 2 şeklinde devam etti. Şeklin yerindeki ədədi müəyyən etdik. Bu ədəd 37 ədədidir. Həmin ədədi aşağıda da şeklin yerine qeyd edirik. Devam edək. Digər ardıcılığımıza baxaq. Bu ardıcılığımızda da dairə verilmişdir. Dairə müəyyən hissələrə ayrılmışdır və hər bir hissədə müvafiq ədədlər göstərilmişdir. Burada şəkildən sonraki ədəd 35 olduğu üçün və ən təpədəki ədəd 35 olduğu üçün 35-dən başlayaq. 35 çıx 2 33, 33 çıx 2 31, 31 çıx 2 29, 29 çıx 2 27, 27 çıx 2 25. İkinci şəklin yerindəki ədəd də 25 ədədidir. Və indi misalımızı həll edək. 37 çıx 25 bərabərdir. 7 çıx 5 2, 3 çıx 2 1. Sual bərabərdir 12-yə. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.